بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz və dəyərli qardaşlarım, ilk öncə özümə, sonrasın hər birinizə uzaq və böyük ona Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanə və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz, Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, Allah Subhanə və Teala'nın üzərimizdə olan əmirlərini yerinə yetirmək və nəyə ki bizləri qadağa edibsə, nədən ki çəkinməyə əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Bugünkü deməli mövzumuz tövhidin bir hissəsi olan and barəsində danışacaq, yəni and içmək barəsində. Nə zaman and içmək olar və nə zaman səndən tələb olunursa and içməlisən və yaxud da hansı halda and içsən şirk sayılacaq və s. Və inşallah dərsi bitirəndən sonra da qısa şəkildə sual-cavab alacaq. Yəni, kimin sualı olsa qeyd edə bilər. Deməli, əziz qardaşlarım, birinci növbədə alimlər söyləyirlər ki, kim tövhidi bilmək istəyirsə, mütləqdir ki, tövhidə zid olan şeyləri də hansı ki, tövhidin əzəmətini aşağı salır və ziddir tövhidə, o şeyləri mütləq öyrənmək və bilmək lazımdır. Eyni ilə digər ibadətlər də belədir. Əgər sən bugünləri ibadətə başlamısan, namazı qılırsansa, namazı pozan və batil edən şeyləri də öyrənməlisən ki, səni ibadət etdiyin zaman o şeyləri etməyəsən ki, hansısa ki, sənin namazının savabını aparacaq və yaxud da dəst namazı pozan şeyləri də öyrənməlisən. Tövhid də belədir. Tövhidi öyrəndin, nə ki tövhidin əzəmətinə ziddir, nə ki səni Allaha üsyana, asiliyə gətirib çıxardır, onları mütləq bilməlisən. Və and içmək də bu tövhidin bir hissəsidir. And içmək əzəmətli bir ibadətdir. Əzəmətli bir ibadətdir. Çünki sən and içdiyin zaman insan niyə görə and içir əsasən? Qarşı tərəfi inandırmaq üçün, qarşı tərəf səndən nəyisə tələb edir və səni inandırmaq istəyirsən onu öz kəlmələri və ona görə insan and içir. Və and içdiyi zamanda insan elə bir şeyə and içir ki, hansı ki ona inanır, ona ehtimal edir, ona bağlanır. Ona görə də dinimiz Peyğəmbər sallallahu aleyhi və səlləmin buyurduğu kimi Ərəb müşrikləri İslamdan öncə də and içirdilər. Onlar atalarını and içirdilər və s. kimi şeylərə and içirdilər. Lakin İslam dini gələndən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm onlara qadağan etdi. Allahdan qeyrisinə and içməyi. Allahdan qeyrisinə and içməyi Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan etdi və dedi ki, kim Allahdan qeyrisinə and içəcəksə artıq şirk etmiş və yaxud da küfr etmiş olacaq. Şirk və yaxud da küfr etmiş olacaq. Deməli, Allahdan qeyrisinə and içmək, əziz qardaşlarım, nədir? Şirkdir. Və şirk də ən böyük günahdan nədir? Böyükdür. Zina olsun, içki olsun, ondan cəzası daha şiddətlidir şirkin. Düzdür, Allahdan qeyrisinə and içmək kiçik şirkdir. Lakin hər halda nə olsa da belə, o böyük günahdan nədir? Şiddətlidir və birbaşa Allahın haqqına girməkdir. Ona görə də bu günləri görürsən ki, insanların dilində çox gezir andlar, hansı ki, Allahdan qeyrisinə and içirlər. İşığa and içirlər, ataya and içirlər, anaya and içirlər, vətənə and içirlər. Bunların heç biri dinimizdə icazəli deyil. Ona görə də Allah Rasulü buyurardı ki, əgər and içmək sənə mütləqdirsə Allah and içmək. Allahdan başqasına and içmək. Allahdan başqasına and içmək olmaz.
Və andın da növlərini Allah Rasulü bizlərə sayıb. Vallahi, billahi, tallahi. Yəni, bu cür nə? Rəbbinə and verə bilərsən. Və yaxud da Rəbbimə and olsun. Yəni, bu cür nə? Rəbbimə, izzətinə and olsun. Bu cür nə and içmək olar? Burada bir fayda üçün bir şeyə qeyd edək. Qurana and içməyi. Bəzən görürsün, insanlar Qurana and içirlər. Müəyyən alimlər icazə veriblər. Niyə görə Qurana and içməyi? Çünki Quran Allahın kəlamı olduğuna görə and içməyə icazə veriblər. Allahın kəlamı olduğuna görə, Allahdan olduğuna görə ona and içməyə icazə veriblər bəzi alimlər. Amma yenə də insan andında yalnız və yalnız Allah Subhanahu Taala-ya and içməlidir. Sonra deyilir ki, görürsən ki, müsəlmanlar, hətta ibadət əhli belə dillərində çox vaxtı Allaha and olsun və yaxud da Allah haqqı. Hətta Şeyh Fovzan Hafizahullahdan soruşurlar, Allah haqqı demək icazəlidir yoxsa yox? Allah haqqı. Və Şeyh deyir ki, Allahın haqqı ibadətdər, Allah haqqı demək olmaz. Allahın haqqı nədir? Namaz qılmaqdır insanlara, insanların Allaha oruç tutmaqdır. Allahın haqqı bulardır. And içəndə deməlisən nədir? Allaha and olsun. Allaha and olsun. Və sonra deyilir ki, kim Allahın adı ilə tez-tez and içərsə, onun qəlbində Allahın əzəmətidir aşağı olar. Və Allahın layiq şəkildə o insan ucaltmış olmaz. Bu da tövhidin kamilliyinə ziddir. Baxın, görürsən ki, ticarətdə müsəlmanlar nə qədər and içirlər? Yerli və yaxud da yersiz, heç ondan tələb olunmur Allaha and içmək. Sənə heç kəs demir ki, Allaha and gətir. Və yaxud da məsələ də elə dəhşət şiddətli bir məsələ deyil ki, sən orada mütləq and içməlisən. Amma görürsən ki, Allah haqqı, Allah and olsun, Allah and olsun. Yəni, bu cür nə deyil? Bəyənilmir. Hətta ona görə deyilir ki, insanın, Allah Taala'nın insanın qəlbində Allahın əzəməti nə edir? Azalmış olur. Və həmçinin də bu dediyi tövhidin nədir? Kamilliyinə nədir? Ziddir, kamilliyinə ziddir. Ona görə də burada İbn Məsud radiyallahu anhunun çox gözəl bir sözləri var. İbn Məsud radiyallahu anhu deyərdi ki, Allaha yalandan and içmək, baxın görün nədir. Allaha yalandan and içmək mənim üçün Allahdan qeyrisinə doğrudan and içməkdən daha nədir? Sevimlidir. Allaha yalandan and içmək mənim üçün Allahdan qeyrisinə doğrudan and içməkdən nədir? Daha sevimlidir. Bu bir misaldır. İbn Məsud radiyallahu anh dediyi bir misaldır. Bu ikisi də bəyənilmir. Lakin ikincisi nədir? Birincidən daha şiddətlidir. Çünki birinci nədir? Yalan da böyük günahlardandır. Və həmçinin öz yalanını doğurtmaq üçün, hansısa bir yalan etmirsən, yalan danışmaq, öz yalanını doğurtmaq üçün sən Allaha adını yə. And içirsən. Və buna görə nədir? Tövbə etmək lazımdır. Amma ikinci nədir? Allaha şərik qoşmaqdır. Şirkdir. Allaha şərik qoşmaqdır. Bu, o daha şiddətlidir birincidən. Ona görə də İbn Məsud radiyallahu deyərdir ki, Allaha yalan and içməyən mənim üçün Allahdan qeyrisinə doğrudan and içməkdən daha sevimlidir. Və bildiyimiz kimi bunların hər ikisi də nədir? İcazəli deyildir. Bu sadəcə bir misaldır ki, hansı ki İbn Məsud radiyallahu anhu qeyd edir. Və deyildiyi kimi Allahdan qeyrisinə and içmək şirkdir, dəyərli müsəlmanlar. Allaha yalandan and içmək, and içib sözün üzərində durmamaq böyük günahlardandır. Böyük günahlardandır. Hər zaman kəffara ödənilmir. Çox vaxt bizdə qardaşlar deyir, mən Allaha and içmişəm və yerinə yetirməmişəm. Buna görə kəffara verməli. Hər şey görə kəffara verilmir. Allahdan qeyrisinə and içsəm, buna nədir? Tövbə düşür, kəffara yox. Çünki artıq şirk qoşmuşsa olursa. Buna görə Allahdan bağışlanma diləməlisən. Keçmişdə olan şeylərə görə and içsəm, keçmişdə olan şeylərə görə and içsəm, məsələn, hansı ki o şeylər artıq baş verib. Etmirsən, Allaha and olsun deyirsən ki, eləməmişəm. Amma eləmirsən. Və yaxud da etməmişsən, deyirsən ki, eləmişəm. Allaha and olsun, eləmişəm. Keçmişə aid olan şeylərə. Buna görə nədir?
tövbə düşür, kəffara düşmür. Çünki keçmişdə olan şeylərdir, hansı ki, sən yalandan and içirsən. Gələcəkdə olan şeylərə görə and içsən, Allaha and olsun ki, sabah gələcəm. Allaha and olsun ki, filan şey eləyəcəm, səni danışdırmayacam. Lakin, andı pozsan, onda nədir? Kəffara düşür. Gələcəkdə olan şeyə görə and içsən və yerinə yetirməsən, onda nədir? Kəffara düşür. Və necə ki, Allah subhanə və teala buyurur ki, Maidə surəsi 89-cu ayədə Allah sizi bilmədən içdiyiniz anlara görə cəzalandırmaz. Bunu da izah eləyəcəyik. Yəni, bu nə deməkdir? Ki, bilmədiyiniz, içdiyiniz anlara görə Allah təala cəzalandırmaz. Lakin bilə-bilə içdiyiniz anları pozmağa görə Allah təala cəzalandırır. Belə bir andı pozmağın kəffarəsi ailənizə yedirdiyiniz orta hesabdan 10 yoxsulu yedirdib doyurmaq və yaxud da geyindirmək. Və yaxud da bir kölə azad etməkdir. Bunları etməyə imkan olmayan şəxs 3 gün ard-arda oruç tutmalıdır. Və çox vaxtda görürsən ki, qardaşlar ayəyə əsasən birbaşa ilə oruca yönəlirlər ki, oruç tutram 3 gün və salam. Amma halbuki onun imkanı çatır yedirtməyə və yaxud da geyindirməyə. Onun görə birinci olar olmalıdır. Birinci olar olmalıdır. Kölə azad etmək biz bilirik ki, bizim dövrdə mümkün deyil. Yedirtmək və yaxud da geyindirmək, deməli Allah Taala buyurduğu kimi, kəffarə ailənizə yedirtdiyiniz orta hesabdan, orta bir məbləğ, o adamın doyacaq bir şəkildə. O hesabla 10 yoxsulu yedirdib geyindirmək, bunu da bacarmırsansa, gücün çatmırsa, ondan sonra yönəlirsən nəyə? 3 gün ard-arda oruç tutmağa. 3 gün oruç tutmağa. O ki, qaldı Allah subhanə və teala'nın buyurması ki, Allah sizi bilmədən içdiyiniz anlara görə cəzalandırmaz. Alimlər deyirlər ki, bu o anlar daxildir ki, insan qəsli olmadan and içib. Qəsli şəkildə olmadan and içib. Yəni, insan bir də görsə arxayın olur bu məsələ ki, mən bunu 100% vermişəm. 100% vermişəm bunu. Lakin nədir? Sonradan insanın yaddaşı, unutqanlıq və s. Görürsən ki, o məsələdə səhv olduğu üzə çıxır. Bu anlardır, hansı ki, insan qəsli şəkildə olmadan içdiyi anda görə heç bir şey ödəmir kəffarə. Lakin kim ki, bilə-bilə anları içərsə və onu pozarsa, əlbəttə buna görə insan həm tövbə etməli və həmçinin kəffarə ödəməli. Söylədiyimiz kimi, əziz qardaşlarım, and mühüm bir ibadətdir. Ona görə insan dilini qorumalıdır həmişə. Və yaxud da kimsə sənə Allahla and verirsə, sən onun andını nə etməlisən? Qəbul etməlisən. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kimsə sizdəndir Allahın adı ilə nə istəsə onu verin. Düzdür, bunu alimlər açıqlayıblar, yəni o demək deyil, hər şeyi verə bilərsən. Əgər üstündə imkanın varsa, verməlisən. Və yaxud da kimsə sənə Allahın adı ilə and verirsə, o andı qəbul etməlisən. O andı qəbul etməlisən. Yenə də bunun izahı var. Yəni, baxmalısan, əgər bilirsən ki, bu insan 100% yalan danışır, onu da qəbul etmirsən. Və necə ki, gəlib ki, rəvayətlərdə ki, İsa aleyhissalam bilirsiniz ki, oğurluq edən bir nəfəri görür və ona yaxınlaşaraq deyir ki, sən deyir, oğurluq edirsən deyir. O da deyir ki, Allaha and olsun ki, mən oğurluq eləmədim və yaxud etmədim. Yə, bu cürə də deyir. Onda İsa aleyhissalam deyir ki, mən deyir, gözümü deyir, yalansı saydım, lakin sənin andını isə qəbul etdim. Bu niyə görə beləncinə deyilir dəyərli qardaşların? Allah subhanahu taalanın adını əzəmətləşdirmək üçün. Çünki o insan sənə Allahın adı ilə and verir. O andı qəbul etməlisən. O andı qəbul etməlisən. Artıq onun o and içməyi var, o insanın özünə ziyandır. Özü qiyamət günü Rəbbi qarşısında nə edəcək? Cavab verəcəkdir. Sonra deyilir ki, dəyərli qardaşlarım, deməli, andlarınızı qoruyun deyildiyi zaman Şeyx Hüseynin rahimahullah deyir ki, andın əvvəli and içməkdir. Ortası onu pozmaqdır, sonu isə kəffarədir. Sonu isə kəffarədir. Və burada bir məsələ də var ki, alimlər deyirlər ki, əgər sən inşallah desən, onda heç bir kəffarə də ödəmirsən. İnşallah desən, onda heç bir kəffarə də ödənilmir.
məsələn, deyirsən ki, sabahları gələcəm. İnşallah desən və onu yerinə yetirməsən belə, o sənin üzərindən götürülür. O sənin üzərindən götürülür. Şeyx Hüseyin Rəhməhullah deyir ki, insanın öz andını qorumasının üç halı var. Birinci deyir, insan bir şeyi etməyə and içir. Əgər yerinə yetirməsə, kəffarə verməlidir. 10 kasıbı yerizdirib, içizdirmək, geyindirmək, qul azaltdırmək və 3 gün oruçmaq. Əgər keçmişdə etdiyi bir əmələ görə and içsə, vallahi mən etməmişəm, belə desə, buna görə kəffarə yox, tövbə etməlidir. Çünki Allahın adından yalan and içməkdir, keçmişdə olan bir şeyə görə. Sonra isə andınızı qoruyun, yəni kəffarələri verin. Elə bir hallar ola bilər ki, insan andını pozmaq məcburiyyətində qalsın. Məsəl üçün, Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, deməli, kim deyir bir şeyi etməyə and içərsə, sonradan ondan xeyirli olan bir şeyi görsə, onda andını nə etsin? Pozsun və kəfarəsini versin. Məsəl üçün, burada Şeyx Hüseyin də gəldi, deyir ki, İnsan and içir ki, mən vallahi filan qardaşla danışmayacam. Və yaxud da qaynanam gilə gedməyəcəm. Nə bilim, qaynatam gilə gedməyəcəm. Sənə qoymayacam yoldaşına, deyir, qaynanam qaynatam gilə getməyə. And içir. Lakin sonradan, çünki bu cürlə and içmək düzgün deyil. Bir müsəlmanla, digər bir müsəlman üç gündən artıq nədir, küsürü qalması icazəli deyil. Və yaxud da yoldaşı, öz anası gilə, atası gilə bıraxmamaq icazəli deyil. Onun ki, insan bu andını nə edir? Pozur. İnsan andını pozur, kəffarəsini ödüyür və nə edir? O işi yerinə yetirmiş olur. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi, yəni əgər bir şey etməyə and içərsə, lakin ondan da xeyirli olanı görərsə, o xeyirli olana yönəlir və andını pozaraq onun kəffarəsini nə etmiş olur? Ödəmiş olur. Sonra, dəyərli qardaşlarım, deməli, məsələlərdən biri də deməli, burada qeyd olunur ki, Allahın adından and içmək bir neçə qism olur. Allahın adından and içmək. Birincisi, Allah və Rasulun xəbər verdiyi şeylərə and içmək. Yəni, bu icazəlidir. Məsəl üçün, istərdir təsdiq formasında, istərsə inkar formasında and içə bilərsən. Məsəl üçün, burada misal gətirirlər ki, Allaha and olsun ki, Allah subhanahu wa ta'ala ona şərik qoşanı bağışlamayacaq. Və yaxud da Allaha and içə bilərsən ki, qiyamət günü Peyğəmbər s.ə.v-in şəfayəti haqdır. Yəni, bu cürlə and içmək olar və yaxud da cəhənnəm haqdır. Və yaxud da cənnət haqdır. İnsan bu cürlə şeyləri and içə bilər. Və necə ki, gəlib ki, ayətdə ki, Səba surəsində Allah subhanahu teala buyurur ki, ya Peyğəmbərim, səndən o bizi qorxutduğu əzab və ya qiyamət günü doğrudurmu deyə xəbər alacaqlar. Onlara belə cavab verir. Rəbbinə and olsun ki, doğrudur. Yəni, and içə Allah teala ki, doğrudur. Ona görə də soruşanda səndən ki, qiyamət günü kim gəlib oradan 5 günlük dünyadır və s. And içirsən ki, Allaha and olsun ki, qiyamət haqdır. Diriləcəksən və sorğusu alınacaqsan. Sonra andın formalarından Allaha deyil, ümid bəsləyərək və yaxud da Allah barəsində gözəl zəng edərək and içirsən. Məsəl üçün, burada nəyi misal gətirirlər? Yəni, Allah barəsində gözəl zən edərək Rabiyə bint Nadır deməli, ənsardan bir qadın olur. Həmin o qadın ənsardan birinin dişini vırır, sındırır. Onlar da, hədis müslimdə gəlir, onlar da dəyərli qardaşlarım, bunun əvəzi olaraq qisas tələb edirlər. Deməli, Rabiyə bint Nadır Ənəs ibn Məlikin bibisi olur. Deməli, başqa bir qadının vurur, dişini sındırır və onlar da qəbilə ilə gəlirlər ki, Peyğəmbər s.ə.v-in yanına ki, qisas alınsın. Ki, qisas da nədir? Dişə diş olmalı. Və
Ənəs deyir ki, Peyğəmbər s.ə.v də eyni əmri verir. Ənəs deyir ki, ya Rasulallah, sən Rabiyyənin dişini sındıracaqsan, baxın, gör nə deyir. Deyir, ya Rasulallah, sən deyir, Rabiyyənin dişini sındıracaqsan, vallahi ki, Allah buna imkan verməyəcək. Belə də andıçır Ənəsi bilmərik. Peyğəmbər s.ə.v deyənlər deyir ki, Allahın kitabında qisasdır, mən Allahın kitabından qırağa çıxa bilmərəm. Yəni, Allah s.ə.v Quran-ı kərimdə qisas əmr edib. Yəni, mən onu üstündən xətt çəkib, onu adlaya bilmərəm o əmri. Və bunu deyəndən sonra üstündən bir müddət keçir, ənsarlar bu qisasdan əl çəkirlər. Yəni, ənsarlar özləri gəlirlər Peyğəmbər s.ə.v yanına və deyirlər ki, biz qisas istəmirik. Və bundan vaz keçirlər. Ondan sonra Peyğəmbər s.ə.v buyurur ki, Allahın elə bəndələri vardır ki, bir iş üçün Allah əmr etsə, Allah təala onların andlarını boşa çıxarmayacaq. Yəni, gördünüz, Ənəs ibn Məlik and içdi ki, Allah and olsun ki, ya Rabbi, sən deyir, Peyğəmbər Allah təala deyir, buna izin verməyəcək, deyir. Ki, onun dişisin sən. Və doğrudan da Allah subhanahu təala nə etdi? Ənəsin andını doğru çıxartdı. Onun bu cür hadisələr olub tarixdə, çox olur ki, görürsən ki, insan salih birisidir, tövhid əhlidir, Allah subhanahu təala onun andını həmişə doğru çıxardır. Allah təala qoruyur onu ki, o andı nə etməsin, pozmasın. Və bilirsiniz ki, səhv etməmsə, Əyyub əleyhissalam da belə olur. Əyyub əleyhissalam insanların andlarının kəffarələrini tutardı, əgər onlar eləmirdilərsə, yerinə yetirmirlərsə. And içirdi, yerinə yetirmirdi, Əyyub əleyhissalam onların oruclarını tuturlamışsın. Niyə görə? Çünki deyirdi ki, o Allahın əzəməti yerə düşməsin, qorusunlar. Ona görə də Allah subhanahu təala hətta adı belə yazılan kağızlardır və yaxud da haradasa Allahın adı yazılıbsa o şeyləri yerə, ora-bura atmayın. Həmişə onları yüksək yeri qoyun. Əlhamdülillə, tarixdə olub hansı ki, tabinlərdən olub sonradan o kimsə səhv etməsi Məlik ibn Dinar olub. İçkili halda, getdiyi halda yerdə zibillərin içərisində belə yazılıb bir kağızın üstəlində Allah kəlməsini görür. Götürür, təmizləyir, ətrinə, üstünə vurur. Deyir ki, bu yerdə ola bilməzdir. Allah subhanahu təala ona hidayət verir. Və gətirir, elə bir yerə çatdırır ki, insanlar ondan elm alırlar. Ona görə də and da belədir. İnsan gələk andı nə etsin? Allahın adını qorusun. Hər şeyə görə and içmək olmaz. Ucuz, səndən istədilər, tələb etdilər, etmədilər. Hər nəyə görə and içmək olmaz. İnanır, inanmır özü bilə. Və salam. Mühüm bir şey olarsa, ölüm hadisəsidirsə, ciddi bir şeydirsə, bilirsən ki, mütləq burada and içməlisən, and iç. Amma əks təqdirdə yox. Deməli, birinci dedik ki, and içəsən Allah subhanahu təalanın xəbər verdiyi şeylərə, Peyğəmbər xəbər verdiyi şeylərə. İkincisi, and içəsən Allaha ümid bəsləyir və Allah barəsində gözəl zəndə olaraq ki, Allah təala qoruyacaq. Üçüncü isə, dəyərli qardaşlarım, icazə verilmir. Allahın adından, özündən razı, deməli, Allahın adından, özündən razı olaraq and içmək. Bu da deyir, təkəbbürlük vardır belə axtda. Bilirsiniz nə deməkdir? Sanki insan hər hansı bir işi eləyir və and içir ki, elə bir sanki Allah Taala'nı məcbur eləyir ki, Allah Subhanahu Taala onun andını qəbul etsin. Ki, sən mənə inanmalısan. Və buna dəlil bilirsiniz nəyə gətirirlər? O Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi var, deyir, əvvəlki ümmətlərdə iki nəfər, hansı ki, biri içki, günahkar, obrusu ibadə əhli, qəzəblənir, deyir, Allah sənə bağışlamayacaq heç vaxt. Allahın adından and içir, Allahın yerinə. Ki, Allah təala səni bağışlamayacaq, bu qədər günahlar edirsən. Allah subhanahu təala nə buyurur? Onların canlarını alır və deyir ki, mən onu bağışladım, sənin səhvlərini puç etdim. Sən mənim yerimə niyə and içirsən ki? Ona görə də sanki insan Allahın yerinə and içir və istəyir ki, onun sözü nə etsin? Düz çıxsın. Düz çıxsın. Və yaxud da özün bilirsən ki, bu məsələdə haqsızsan, yalansan, səhvsən, amma yenə də çalışırsan ki, Allahın andı ilə öz andını edəsən, öz işini doğrudasan, insanlara inandırasan özü belə. İcazəli deyil, belə etmək, dəyərli qardaşlar. Və növbəti dördüncü isə ehtiyac olmadan and içmək olar. Hətta görürsən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında, sahabələr həyatında belə şeylər baş verib, onlar ehtiyac olmadan and içiblər. Məsəl üçün,
Burada misal gətirilir, deyirlər ki, Ayşə radiyallahu anh deyir ki, Mahzun oğullarından oğurluq etmiş bir qadının durumu Qureyşləri bir xeyli üzmüşdür. Hansı ki, o qadın daimi oğurluq edirdi və qadın da varlı bir təbəqədən idi. Və bu qadın haqqında Peyğəmbər s.ə.v. ilə kim danışa bilər, dedilər. Peyğəmbər s.ə.v. çox sevdiyi Usama ibn Zeyd deyir ki, mən onunla danışaram Rasulullah s.ə.v. Yəni, Usama ibn Zeyd gəlir ki, o həmin o qadın üçün vasitəçilik etsin ki, o qadının əli kesilməsin. Və onda Peyğəmbər s.ə.v. deyir ki, Allahın qoyduğu cəzalardan birinin qaldırılmasını istəyirsən, sonra qəzəblənir və qalxır və xütbə verir, deyir ki, sizdən əvvəlkiləri həlak edən bu ididir. Özlərindən adlı sanlı biri oğurluq etdikdə onu buraxarlar. Zəif və yaxud da kasıb oğurluq edən kimi onu tutsalarlar içəri, cəzalandırarlar. Allaha and olsun ki, bax, Allah Rasulundan heç bir şey tələb olunmadı. Demədilər ona ki, and iç. O da deyir ki, Allaha and olsun ki, Muhammedin qızı Fatimə oğurluq etsəydi, belə onun əlini kəsərdim. Onun da əlini nə edərdim? Kəsərdim. Bunlar hamısı dəyərli qardaşlarım, andla bağlı olan məsələlər idi. Deməli, dediyimiz kimi, Allahdan qeyrisi and içmək şirk, keçmişdə olan məsələlərə görə and içmək etməsənsə deyirsən, etməmişəm, etməmişəsə deyirsən, etmişəm, bunlar hamısı böyük günah, yalan, buna görə tövbə düşür. Gələcəkdə bir şeyə görə and içirsənsə, etmirsənsə, buna görə nədir? Kəffarə düşür. Kəffarə də qul azad etmək, 10 yoxsulu gezdirib, çizdirmək, geyindirmək və yaxud da 3 gün ardıcı oruc tutmalıdır, deyərli qardaşlar. Bu qədər. Allah subhanahu wa ta'la dua edirəm ki, Rəbbimiz bizi eşidib faydalan qullarına etsin, bizləri fitnədən olan əhlindən qorusun və yalnız müsəlman olduğumuz halda bu dünyadan köçürsün. Subhanahu wa ta'la Allahumma, bihamdik, əşhədən lə ilə illə əntə, əstəğfirullah, tuğbilik.